Bəsdir, Kərimov İlkin Rüstəmoğlu axtarılır. Dostlar, 10 oktyabrda Sumqayıtda itkin düşüb. İlkinlə bağlı xəbəri olanlar bizimlə əlaqə saxlasınlar. O cümlədən Balıkəsirdə 16 sentyabr 2024-cü ildə Hacıyeva Baxayar Səfərbəy qızı itkin düşüb. Türkiyədən bizi izləyənlər və qeyd edeyim ki, bacısı bizim studiyamızdadır. Gəlin buraya xanım, siz gəlin buraya. Bacınız, siz Meskete Türklərindənsiniz. Mikrofonu götürün. Bə bu nə addır? Baxayar nədir? Baxayar, baharın yarıdır da deməkdir. Xanım, baharın yarı olsun da Baxayar nədir yani? Yo, onu Hacıyeva olmamalıdır. O da bir cihan olmalıdır, bir cihan. Çünki onçu deyirəm o... da, yani sizin bu, yani... Yo, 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 yo. O vaxtı qədimi atlardı da yəqin. Adı, familiya, soyadı səhv yazıblar, Şahin. Soyadı düzəltsinlər. Bircihan, Bircihan oldu. Siz 16 sentyabrdan əlaqəniz kəsilib. Hə, o, buradan, Bakıdan yola saldım Türkiyəyə. Ayın 16-sı dedi ki, mən yerindəyəm, çatmışam, evdəyəm. Ondan sonra telefon kapalıdır. Həyat yoldaşı var? Yox, rəhmətə gedib. Uşaqları, qonşusu? Uşaqları orada yox, burada var idi. Orada... Yox, oradakı o kişinin necə birinci həyat yoldaşı birinci var idi? Birinci həyat yoldaşı. Ondan da uşaqları vardı? Yox, o Türk vətəndaşla ailə qurub orada. 99-cu ildə. Mən də deyirəm də, bacın Türk vətəndaşı ilə ailə qurub. Həmən Türk vətəndaşı bacından öncə kimlə ailə idi? Yox, dedim yoxdur, yoxdur. Bacısı, qardaşı, evi, eşiyi. Yox, yox, yox. Bacın orada kirayədə qalırdı. Yox, həmin yoldaşın evində. Ay sağ ol da, evin üstə gəlirəm. Hə. Deyirəm ki... Evində, evində. Evində. O evə kiminsə iddiası var idi xanım. Yox, yoldaşı rəhmətə gedəndə ev uje buna qaldı. Bacı. Yoldaşının, bir dəqiqə, Zülfiyə, başa sala bilmirəm. Hə, başa salın. Deməli, yoldaşının bacısı var, qardaşı var, qohum əqrabası var. Yox, onun uşaqları var. Hamısı böyükdür, ujə nəticələr varsın. Yoldaşının... Öldürəm, deyirəm, uşağı yoldur, görürsünüz. Yox, siz deyirsiniz ki, yoldaşının bacısı, qardaşı... Ay, xanım, mən birinci sualım oldu sizə ki... Hə. Bunun birinci həyat yoldaşı olub, uşaqları olub ya yox? Mən sözlərimi... Burada həm, Bakıda var. Siz mənə diqqətlə dinləyin ki, mənə doğruları da indidən aç ki, doğru gedək yolumuzu. Çünki Türkiyədə ora-bura bizi axtarış eləyiblər ki, güya elə asandı da. Bir dənə mən o İldırım Mahir axtarışı ilə bağlı çəkdiyim əziyyətləri bir Allah şahiddir. Bu arada Fuadın şəklini verin ekrana. Fuadı tapdıq. Bəli, bəli, gözünüz aydın. 1997-ci ildə qızıl alveri ilə məşğul olan və Mahiri 97-ci ildə Vilnüsə aparıb reketlərin əlinə verdiyi deyilən Fuaddan söhbət gedir, əziz tamaşaçılar. Tapdım. Amma buradan onun ailəsinə deyirəm ki, siz gəlmədən, özdə biz dediyimiz vaxtda, heç bir şey istəməyin. Tamam mı? Çünkü... Səhv mi diyor? Ben təqlidim. Onlar burada olmalıdır ki, axtarış olsun. Yani sen kardeşini istemiyorsan sen mənə. Gözel bir şey qeyd ediriz ki, her şeyi o kadar asanlaştırıblar ki, burada biz görürüz de, yani en azından Xoşqədəm xanımın arkasında ne boyda grupa işleyir de, uşaqlar karışka kimi işleyir, özür istedim ifadəmə görə, karışka kimi uşaqlar işleyirlər. Adam özü əsəb, gərginliyin içində davamlı olarak, yani bu kadar adiləşdirmək doğru deyil. Adiləşdirilib de, belə görürlər, ama elə deyil xanım, ona göre siz de doğruları deyin, doğruları tapaq. Məncə, bacınız orada hansısa bir ev olayının içindədir və bugün də yoxdur. Türkiyədən bizi izləyənlər Balıkəsirdə Baxayar itibdir. 16 sentyabrda Balıkəsirdən minlərlə izləyicim var. Mənə yazırsınız həmişə. Bu xanımı tanıyan, bilən varsa anonimlik də qorunur. 050-501-0147-yə zəng etsinlər. Medeira Hospitalı ilə bağlanırıq. Məlikə ilə bağlı xəbər var, amma Nəsibə xanım. Bəli, Xoşqədəm xanım, xoşqədəm. Ay Nəsibə xanım, bu ikili ekranda da qızın o sujeti var idi, o dünənləri hala pisləşən, ver onu. Hə. Nəsibə xala, necəsiniz? Xoş, xanım, çox belə pisəm.
Sən Allah, nə olub ay Nəsibə xala, Mələkənin vəziyyəti orada ağır, sən burada ağır. Ay xoş gedin, ay xoş gedin. O, mənim əvələn anasıdır. Mən onu əvələr vurmamışam, ölməmizə baxır. Aydır. Amma vəziyyəti yaxşı deyil, ha, ay Nəsibə xanım. Ay xoş gedin, qadanaların. Əlimdən gələni eləyirəm, mən həqiqətən də o qız üçün əlimdən gələni edirəm, amma bildiyimə görə sənin də qabırqaların sınıbdır. Xoşqədəm xanım, ağzımdan qan gəlir, onu belə görəndə anlar. Gəlinin qulağından qan, qaynananın ağzından qan gəlir. Sən niyə getdin onda, bəs niyə görə burada gedərdin Əl Osman Qədim bəyinin yanına? Ay xoşqədəm xanım, mədə bir xoşqədəm. Bir quyudur düşmüşəm, bunu çıxar. Sağlam deyil, yox, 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 sağlam deyil. Getdikdən sonra vəziyyəti pisləşibdir. Vəziyyəti pisləşmirdi, gedəndən sonra vəziyyəti pisləşdi. Burada maşallah elə qəşəng idi ki, dildini ötürdü. İstəydi də təzə döyülməkdi. Ağzından qan gəldi. Yox, doktor bilir də istəyir. Məsələn, isti deyilən bir şey, yəni kəskin dövr olur, xəstə hiss eləmir, həqiqətən. Gizli qanamalar olur, qan yığılmalar olur. Xəstə anidən gecələ itirilə bilinir. Belə şeylər travmalarda çox görülür. Bu mələkə üçün döyü, qaynana. Kim döyüdü? Qaynana da döyüb də, qaynana. Qabırqası sınan burada elə otura bilərdi. Məsələ edilər qaynana. Aman, ay xoş qədəm xanım. Ondan əvvəl döymüşmüş. Nəsibə xanım. And olsun Allaha, Allahın olsun, Xoşqədəm xanım, mənim onu əlim dəyməyib neçə illərdir. And olsun Allaha, yalan deyirlər, ana mən ondan ötürü ölürəm, uşaqlarım, nəvələrim çöllərə düşüb, ay Xoşqədəm xanım. Bilirəm, anacan, bilirəm, Allah şeytana lənət eləsin. Lənət eləsin şeytana, nə isə bir xoqlub, onda da olub günah, ikisində də olub günah, ay Xoşqədəm xanım, əxlərinin... Mən öləm daha, onu görmə qarışsan, gətir, öyə qoy, bax, öydən də çıxın, bax, oşaq. Özün də gəl gəlininə qulluq elə, bax, indi birazdan bağlantı da yaranacaq, görəsən, doktor da vəziyyətini izah eləyəcəkdir. Yəni, gəlinini buraxma, sahib çıx. Ay, xoş gəldin xanım, sahib çıxıram, sahib çıxıram, qoymurlar, ay, xoş gəldin. Kim qoymur? Bax, mən onu işləyirəm, onlar mən işləmir, ay Xoşqədəm xanım, mən nə qayırmışam ona. Evi yoxdur, evin eşiğini ayırarsan, qəşəngcə gedər, evində eşiğində oturar. Ay Xoşqədəm xanım, valla, bax, evi verir, mən çıxıram, mənim növələrim yalnız evdə olsun, çöllərə tüşməz. Fikirləşərdiniz də, qızıva döydürməzdir. Vaxtında. İndi deyir pisəm, elə bilirsiniz ki, ya, mələkə üçün pisdir. Qızına görə pisdir ki, birdə mələkəyə bir şey olar, qızının cəzası ağır olar. Məsələ bunalı şəkildə. Yox, bir, deyir ki, qan qusura. Mən inanmadım o qaynana sözünə. Bir də deyir ki, əlim dəyməyib, bəlkə ağaçla vurub, məsələn. Yox, ya, mən inanıyorum, ya. Doğuş bəydə, hamı inanır. Ben inanıyorum. Bir də bağla bu... Pişmanlığına inanıyorum, oğlunu bağla. Amma Doğuş abi, o peş... Kim gəldi? Bizim studiyamıza artıq yaxınlaşdılar, daxil olsunlar studiyaya. Nəsibə xanım da narahatdır, amma Mələkə ilə bağlantı yaradana qədər bildiniz də hava limanında. Əl Osman bəy, Afrikada olmamsan? Xeyr, yox. Amma Əl Osman bəy belə işini elə görür ki, yəni bütün işlər, hə, orada yəni, hə, Əl Osman... Afrikada nə iş var, Əl Osman? Niyə, nə iş var? Həkimdir, nə qədər həkimlər aparmışdır. Hə, könüllü kimi gedib orada. Bəli, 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 Əl Osman bəy. Yəqin elə şey gedər o, çünki... Fariz! Dilarə xanım! Nur topu kimi... Ay, o gəlinin o şəklini ver sənə qurban. O bəyək, gəlinin cavan vaxtıdır. Like, like gəlsin. Ay, Dilarə xanım, dünya gözəli gəlinin. Nur topu kimi... Nəvən, sənin yerinə olsam qaça-qaça gəlmişdir. Gəlsin.
Bağlantımız var. Şahin. Etibarla bağlanırdık da. Alo. Alo, salam aleyküm. Buyurun buyurun, hoş geldin hanım, sizi işitirim. Hoş gördüm, gözünüz aydın, ananız stüdyodadır. Çok sağ olun, çok sağ olun hanım. Allah gözünüzü həmişə aydın eləsin, ay qardaş. Sağ olun, iddiama göre çok sağ olun. Eşidəsən, gözəl xəbərlər eşidəsən. Çok sağ olun, çok sağ olun, hoş geldin hanım. Bu şad xəbəri necə qarşıladın, bu şad xəbəri? Anam burada oturub, evsiz, eşiksiz qalıb, ay oğul. Çok pis, çok pis karşıladım. Suallarınızı verirsiniz, ben sizi suallarınızı cevaplandıracağım, size ne lazımsa. Kardeş, ses, bir de ses resoru, sesi kaldır eşide itibarı. Sualımın biri budur ki, cennet kimin ayakları altındadır? İlk sualım. Eşide bilmirəm. Sual veririm, cennet kimin ayakları altındadır? Ben size cevap vereceğim. Bir dakika benim sözümü kesmeyin. Bir tek kelime deyim. Ondan sonra siz size kadar sual... Ben size sual vermeliyim de. Kardeş sual verdim. Ya akı mehribançılık lazımdı da. Ben bir kelime söz deyim. Ben hiç karşı yok. Ben sizin suca karşı değilim. Orada oturan o ekspertlere. İnsanı tanımamış, insanı görmemiş. Rest etmesinler orada. Bu ayıptır. İndi deyin sözünü. Demeli evvela... Bize deyir ki ayıbdır, bir insanı dəqiqə, tanımamış. Dəqiqə. Ayıb sen olsun ki senin anan burada gelip oturup 3 günde ağlayır, hamımız ağlayırız. Milyonlarla tamaşaçılar senin anana göre gözyaş dökür. Zülfiyyə xanım bir dəqiqə. Ayıb İtibar Bey, İtibar Bey. Burada bugün utanacak, bugün həqiqətən də pis olacak tek bir insan var, o da sizsiz. Ananız olsun, burada stüdyadadır. Ananızın halına başkaları ağlayır. Hörmətli oğul, mən sizin kimi oğullardan sonra artık gelinlere, bak böyük oğlum gelip neçə yaşına, ama bir adamın kapısına artık gitmeye cesaretim yoktu. Çünkü gelin oğlumu eleyecek, bir de bakacağım, mən oturmuşam, elə səni axtarıram da ağlayıram. Bu sual be, yoksa ay kardeş, senin burada... Burada en pis olacak adam sensen. Senin anan müzakir olunur, benim yok. Gelip ananı götürüp kolundan tutup gitmeliydi. Deyirəm ki, sual verdiniz, mən sizə cavab verəm. Xanım, mən ya sualı verin, mən cavab verim, ya da cavab verin. Ananız evsiz, eşiksiz qalıb. İki evi var, iki evindən birini verirsiniz ananıza. Onun burada evi yoktur. Bir kulak atın, mən ne deyirəm. Kulak atın, sonra deyin mənə. Buyurun, buyurun. Demeli belə, onu evden kovalayan yoktu. Anadır, gelsin, benim 5 otaklı evim var, benim evimde kalsın, onu kovalayan yoktu. Siz bilmediğiniz şeyi müzakereye çıkartmışsınız. Ben size o günde dedim ki, hanım, demeli ben onlarla 30 ilde yukarıda bir yerde yaşamıyorum. Siz başa düşürsünüz bunu. Bəli. Demeli, 25 yaşında aile kurmuşam. Bak hanım, dikkatle kulak at. Ben yine de karanı ortadan götürmek istemiyorum hanım. Beni yaktı kulak atsın. Aha. Ben aile kurandan sonra kızını boşadık, getirip koyup eve. Problemler de ondan başlayıp. Aha. Yani bacınızı... Kulak atsın ben deyim size, bak deyim size. Sonra siz o sözü müzakereye çıkartın. Sonra ben kulak abiyekliyem. Abiyekli de öyle miydi, o sizin öz işinizdi. Aha. Demeli ben 25 yaşında aile kurmuşam, üzül istiyorum oradaki büyüklerden. 94'te aile kurmuşam, 95'te beni bak hemen oturduğunuz kadın. Kızıyla birleşip evde atıplar bayrağı. Buyurun. Danışın, siz eşidirik, devam edin de. Ha buyur, ha, ben öyle bildim eşitmişsiniz ona göre. Demeli 95. ilde bunlar başladılar kırmaya birbirini evde. Mene mecbur ederdi ki bu evde sen kalırsan yoksa ben dedim ay ana. Bu evden sen çıksan ya bacım çıksan mene ayıp olar.
Mən çıxaram, evi yoxdur. Hər gün evdə ailəmin uşağımı da qırıb batırırdı, döyürdü. Atam onun əlindən çıxdı, getdi evdən. Amma atam can verərkən başını yerə çırpan sizsiz deyir ana. Ana deyir ki... Onun üçün xanım, polis var, qoy imkan verin, mən danışım. Əgər içinizdən gələmsiniz ki, mən danışım, qoy açıqlamanı bilin. Bəli. Bunlar deməli, qızı ilə birləşib, bizi attılar çölə. Mən gəldim burada çölün düzündə, meşənin qırağında yarım kili var idi, iki otaqdan ibarət. Mən orada ev dikdim, təzdən qabağında ev dikdim. Köçdüm bu bir şeylə, mən yalan danışıram, yalan danışıram, bunu sənət deyir. Mən bunu yalan özümlə danışmıram. Gəldi burada da ailəmi qırdı başdı, gündə gözü bandaj, gündə gözü bandaj çırptı, yenə də dillənmədim anadır. Heç nə də demədim. Bir müddət keçdi, illər keçdi, üstündən 30 il keçdi. O gücünü danışsın, o cəmaat eşitsin, Rab ki o ilə danışır, o eşitsin. Neçə illər keçdi, 30 il keçdi, bir gün atam gəldi ki, valla bu boyda vaxt keçirdi, təzdən atam qayıdıb gəlmişdi, ailə, başqa ailə vurmuşdu atam. Başqa yerdə ailə vurmuşdu, bir evlat da var. Deməli, mənə gəldi, xahiş edədi ki, ay valla, ananla gəl, görüş varış, ölüm vaxtımızdır. Mən də durdum, getmişdim atamın yanına, getdim, öptüm, qucaqladım. Bunu atmışlar bir küncə, bax, həmən onun yanındakı Murat. Orada da onun arvadını döyürdü, söyürdü, atırdı kişiyə. Gəldim, dedim ki, ana, nə olub olub keçib, qucaqladı, öptü məni, elədi, bağışdı. Mən çıxdım, gəldim öz evimə təzəndən. Üstündən bir ay keçdi, nə keçdi? Başladı o, yanındakı o uşağı o saxlayıb. Sizin bacınızın oğludur, siz böyüksünüz, özünüzü böyük kimi necə göstərirsiniz? Bəli. Birinci ilə anabanı yəl qaldırıb, göy əskiyə pükürdün. Yaxşı kişiydin, anabanı qaldırmazdı. Bəli, gömbəyləmişdi bədəni. Onda niyə danışırsan sən? Onu da dənədə döymüşəm. Boynuma niyə almırsan? Onun qardaşı olmur. Hansı ki, burada evi var. Bir ara, siz xəttə qalın, qısa bir aradan sonra davam edin.